Salam, gecəniz xeyir, TV xəbərə baxırsınız, studiyada Nərmin Salmanovadır. Prezident İlham Əliyev Türkiyə Respublikasının prezidenti Rəcəb Tayyib Ərdoğana zəng edib. Telefon danışığı əsnasında aprelin 6-sında Avropa İttifaqı Şurasının prezidenti Şarl Mişelin təşəbbüsü və iştirakı ilə Avropa İttifaqı, Azərbaycan və Ermənistan arasında Brüsseldə keçirilmiş üç tərəfli görüş haqqında söhbət aparılıb. Prezident İlham Əliyev görüşün nəticələrini müsbət qiymətləndirdiyini bildirib. Dövlətimizin başçısı Azərbaycanın təqdim etdiyi baza prinsipləri, o cümlədən ərazi bütövlüyünün qarşılıqlı tanınması və ərazi iddialarından imtina edilməsi daxil olmaqla şərti və sülh müqaviləsinin hazırlanması üzrə Azərbaycan və Ermənistan arasında işçi qrupun yaradılması, həmçinin sərhədlərin delimitasiyası üzrə komissiyanın təsis edilməsi barədə əldə olunmuş qərarları qeyd edib. Söhbət zamanı Ermənistan-Azərbaycan arasında sülh müqaviləsinin imzalanmasının, nəqliyyat kommunikasiya xəttlərinin qurulmasının, regionda davamlı sülhün və sabitliyin təmin olunmasına, region ölkələrinin inkişafına və firavanlığına xidmət edəcəyini vurğulayıb. Dövlət başçıları həmçinin Azərbaycan və Türkiyə arasında ikitərəfli müttəfiqlik əlaqələrinin müxtəlif aspektlərinə dair fikir mübadiləsi aparıblar. Davam edirik. Ukrayna NATO-ya üzv ölkələri Kiyevə silahla təmin etməyə çağırır. Rusiya onu danışıqların gedişatını ləngitməyi pozmağa çalışdığını bildirir. Ukrayna prezidenti isə deyib ki, Rusiya əməllərinə görə məsuliyyətə cəlb edilməlidir. Rusiyanın BMT-nin İnsan Haqları Şurasındakı üzvlüyü dayandırılıb. Bu barədə BMT Baş Assambleyası qətnamə qəbul edib. Qətnamənin lehinə 93 dövlət, əleyhinə isə 24 dövlət səs verib. 58 dövlət bir tərəf qalıb. Birləşmiş Ştatların Müdafiə Naziri isə ilk dəfə açıq şəkildə bəyan edib ki, Birləşmiş Ştatlar Ukrayna silahlı qüvvələrinə Donbasda əməliyyatlar aparmaq üçün kəşfiyyat məlumatları təqdim edir. Rusiya hərbiçiləri Mariupolda hücumları bərpa edib. Bu barədə Ukrayna Prezident Ofisi məlumat verib. Rusiya Müdafiə Nazirliyinin isə yeni paylaşımında Slatkoye qəsəbəsinin nəzarətə götürüldüyü bildirilib. Həmçinin hərbi obyektlərə zərbələr indirilib. Ukrayna Prezidenti Volodymyr Zelenski deyib ki, Rusiya məsuliyyətə cəlb olunmalıdır. Rusiya əməllərinə görə cəzasız qalacağına əmindir. Biz buna son qoymalıyıq. Biz Rusiyanı məsuliyyətə cəlb etməliyik. Ukraynanın cənubundan insanlarımızın deportasiyasına başlanılıb. Onlar Mariupol və digər şəhərlərin sakinləridir. Deportasiya olunmuş vətəndaşlarımızı tapmalıyıq. Biz Mariupolda hələ də sağ qalan insanlarımızı xilas etməliyik. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov bildirib ki, Ukrayna Rusiya ilə danışıqların gedişatını ləngitməyə və pozmağa çalışır. Onun sözlərinə görə Ukrayna ötən gün Rusiya ilə müqavilə layihəsini təqdim etsə də, İstanbuldakı görüşdə müəyyən edilmiş müddəalardan kənara çıxılıb. Həmin İstanbul sənədində Ukrayna tərəfi təhlükəsizlik zəmanətlərinin Kırım və Sevastopola şamil olunmadığını dəqiq bildirdi. Dünənki layihədə isə bu təsdiq mövcud deyil. Ukraynadakı son vəziyyət bugün Brüsseldə start götürən NATO ölkələri Xarici İşlər Nazirlərinin toplantısında müzakirə olunur. Zirvə görüşü çərçivəsində Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu ilə Ukraynalı həmkarı Dmitri Kuleba arasında görüş olub. Əlbəttə, Buça, İspir və bazı bölgələrdən gələn bu görüntülər qəbul edilməz görüntülər. Bu görüntülər şu anda müzakirələri biraz gölgələdi. Qeyd edək ki, NATO üzvləri Ukraynaya dəstəyə gücləndirməyə və ölkəyə geniş silah spektri üzrə yardım etmək qərarına gəliblər. İTV xəbərə baxırsınız. Kəlbəcər rayon təşkilatı və Aşıq Şəmşir Mədəniyyət Ocağı İctimai Birliyinin birgə Ağdaban faciəsinin 30 iliyinə həsr olunan tədbir keçirilib. Torpaqlarımızın azadlığı və Ağdaban soyqırımında canlarını qurban verən şəhidlərimizin ruhu bir dəqiqəlik sükutla yad edilib. Daha sonra Ağdaban faciəsinə həsr olunan video çarx nümayiş olunub. Filmdə faciənin canlı şahidləri danışıb. Kəlbəcərdə də, Ağdabanda da bu qırğını ona görə salmışdılar ki, o Kəlbəcərin bir növ qapısıydı. Ağdaban Kəlbəcərə girən qapıdır. Onlar Ağdərədən girən qapısıdır. Amma çox şükürlər olsun ki, bizim ordumuz, Ali Başkomandamızın sərkərdiliyi altında onların dərsini verdi. 30 il keçməyinə baxmayaraq, biz hər dəfə o faciəni xatırlayanda bizim üçün çox çətin olur. Doğrudan çətin olur. Sən bir kənddən, hər bir tərəfdən güllə yağa üstünə, sən oradan sağlamat çıxasan və ora geri qaydanda kənd, öz kənd cəmaatının şəhid olduğunu görəsən, faciəvi bir şəkildə şəhid olunduğunu görəsən, o hər bir insan üçün çox bir ağır bir işdir.
Və sonda İsrailin paytaxtı Tel-Əvivin mərkəzində atışma olub. Hadisə şəhərin 5 müxtəlif nöqtəsində qeydə alınıb. Terror hücumunda 2 İsrail vətəndaşı həlak olub, 6 nəfər ağır yaralanıb. Polis vətəndaşları evlərində qalmağa çağırıb. Silahlı şəxsin və yaxud şəxslərin axtarışı davam edir. Bu saata bu qədər. Sağ olun, gecəniz xeyrə qalsın.